Akezi şəhər mehribandiyar, sinəndə boyatıb oldum bəxtiyar. Sən deyil heç kimin yadigarı var. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Gözəl Bakı, gözəl Bakı. Bakımıza ən sonan ən gözəl mahnılardan biri bu Tofiq Quliyevin bəstələdiyi. Dostlar, biz indi səyahət elədik 1955-ci ilə Bəxtər filmi. Əfsanə Rəşid Beybudov və orada Bəxtər filmində elə Bəxtər obrazını yaradan, o vaxt 40 yaşı var idi, amma baxırsan Rəşid Beybudov həqiqətən çox cavan görsənir. Nevçi Bəxtiyar və Bakımıza ən sonan gözəl mahnı. İndi mən belə mahnı ilə səyahət elədim, az sonra bir sürətlə də səyahət edəcəm. Bəli, Bəxtiyar filmi nəyə görə? Çünki məhz 64 il bundan əvvəl biz söylədik ki, aktrisamız Nəcibə Məlikova çıxışını göstərib Bakı kəlmələri ilə başladı və tamaşaçıları Azərbaycan televiziyasının fəaliyyətə başlaması münasibəti ilə təbrik etdi və bundan sonra Bəxtiyar bədii filmi efirdə nümayiş olundu. Bəli, nümayiş olundu və beləliklə televiziyanın ilk yayını başladı dostlar. Bu günləri, məsələn, bugünkü gündə də biz bu filmin tarixçəsiylə və orada çəkilən maraqlı epizodik hallarla sizi tanış edəcək. Bunu isə bizim əməkdaşımız Nigar edəcək. Nigar Davudova sizcədir. O filmdə bir yaxşı bir fragment var, deyir, alınmalısı, ağabacım, bir də, yoxsa nəyə var? Bir də. Gəl bir də. Gəl bir də. Amma nəyə? Amma nəyə, getdi bir də. Rejissor Lətif Səfərovun 1955-ci ildə lentə aldığı Bəxtiyar filmi Bakı Kino Studiyasının istehsalıdır. Burada gözəl səsə malik neftçi Bəxtiyar Muradovun həyatından bəhs olunur. Danışan Bəxtiyar Muradovdur. Bəli, bəli, Bəxtiyar Muradov. Filmdə Rəşid Behbudov, Tamara Çernova, Ağasadıq Gəraybəyli, Məmməd Rıza Şeyxzamanov, İsmail Əfəndiyev, Münəvvər Kələntərli, Mərziyə Davudova kimi görkəmli aktyor və aktrisalarımız rol alıblar. Azərbaycan televiziyası fəaliyyətə başladığı ilk gün 1956-cı ildə 14 fevralda yayımlanan da məhz Bəxtiyar filmi olub. Bizim bir neçə ustadlarımız, ümumiyyət Həsən Seyidvəli rəhmətlik, Arif Babayev rəhmətlik neftlə, neft daşlarına bağlı filmlər elədilər. Amma ilk sözsüz ki, Lətif müəllimin çəkdiyi Bəxtiyar filmidir. Orada 4 dostlarının 4 əslində Azərbaycanlı idilər. Və onda Moskvada dedilər, yox, bunun biri mütləq Rus olmalıdır. Çünki neftdaşların ilk dəfə kəşfiyyatçıların biri Kavarıçkin adlı bir Rus olur filan, ona görə filan elədilər. Amma əslində ki, o Rus orada heç bir rol həll eləmir. Çünki orada böyük ustadlar çəkilib. Rəşid müəllimlə eyni səviyyədə orada çəkilən böyük aktyorumuz Müxlis Cənizadədir, ondan sonrası Lütfü müəllimdir. Yəni mən o dörtlükləri danışıram. Professor Rəcəbovun bağından alma uğurluğu ilə başlayan film maraqlı və yadda qalan səhnələrlə davam edərək unudulmaz musiqiləri ilə tamaşaçı zövqünü oxşuyur. Filmin bəstəkarı Tofiq Quliyev olsa da, musiqilərin bəstələnməsi əvvəlcə Rauf Hacıyeva həvalə olunub. Orada böyük operatorumuz Arif Nərmən böyümüşdü. Bu filmin kompozitori əslində Rauf Hacıyev olmalı idi. Rauf müəllim o vaxt həm də mədəniyyət naziri idi. Və o görəndə ki, filmdə çoxlu mahnılar var. Təbii ki, mahnı ustadı kimi də Tofiq Quliyev idi. Və heç təsadüf deyil, bir gün Tofiq müəllimə zəng edir, Tofiq müəllim, bəs mənim çoxlu işim gücüm var, nazir adamım, başım qarışıqdır, bəs belə bir ciddi mövzudur, mən səndən xahiş edirəm filan, bunu sən yaz. Bəxtiyar filmi yarandı və Bəxtiyar filmində böyük Rəşid Beybudov gəldi və böyük Rəşid Beybudovun ifasında əbədi və əzəli klassik mahnılarımız gəldi. Baş qəhrəmanların uşaqlıq və gənclik illərini əks etdirən ekran əsəri maraqlı səhnələrlə yanaşı aktyorların replikaları ilə də yadda qalıb. Niyə baxacaqlar? Niyə baxacaqlar? Yox, nəyə baxacaqlar? Mən tək, kontrabasta. Hə? Biz nə eləyə bilərik, ağa bala? Əsl dostluğun, sevginin təcəssümü olan film illər keçsə də sevilir və maraqla izlənilir. Statlar bugün də dillər əzbəridir. Musiqilər isə hələ də dinlənilir və ifa olunur. Nigar Əliyeva, Xalid Əliyev, Teleşəhər. Canımı aldı şuh cəlalı, odlara